Bilirsiniz, hansı ki məhz ordu quruculuğunda ulu önlərin müstəsna xidmətləri olmuşdu və keçmiş postsovet ölkələrindən ilk olaraq sovet sistemindən imtina və eyni zamanda NATO sisteminə inteqrasiya, burada da qardaş Türkiyənin də dəstəyini xüsusi qeyd etməliyik və Azərbaycan təhsil sisteminin 97-ci ildən etibarən yeni bir sistemə uyğunlaşdırılması, əlbəttə ondan sonraki dönəmdə məhz Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında orduda gedən islahatların və yeniliklərin tamamilə tətbiq olunması biz məhz qələbəyə apardı. İkinci Qarabağ müharibəsindən öncə də bilirsiniz, silahlı qüvvələrimiz əsasən Azərbaycan ordusu və digər silahlı birləşmələrdən ibarətdir. Bura daxili qoşunlardır, sərhəd qoşunlardır, mülki müdafiə qoşunlardır, eyni zamanda prezidentin təhlükəsizlik xidməti və bütün bunların özü daxilində, eyni zamanda peşəkar kadr heyətinin hazırlanması və ondan sonra onlara yeni silah sursat texnikanın təmin olunması, o texnikanı deyəlim ki, effektiv şəkildə tətbiqini həyata keçirə bilən peşəkar heyətin hazırlanması bu uzun zaman alan prosesdir. Və Azərbaycan bunun öhdəsindən gəldi. Biz bunu məhz 2-ci Qarabağ müharibəsində də gördük. 2-ci Qarabağ müharibəsində məhz Cənab Ali Baş Komandanın verdiyi tapşırığa uyğun olaraq daha yeni komando birliklərinin yaradılması və Azərbaycan ordusunun tamamilə Türkiyə ordu modelinə keçirməsi ilə bağlı verdiyi tapşırığı da keçən 4 il ərzində çox sürətli şəkildə həyata keçirildiyini biz müşahidə edirik. Və bu günlərimdə məhz Azərbaycan ordusunda hərbi hava qüvvələri, dəniz qüvvələrimiz, eyni zamanda quru qoşunlarının da özünün içərisində aparılan islahatlara baxdığımız zaman bu açıq aydın şəkildə görsənir. Artıq bizim yetərincə peşəkar komando birliklərimiz var. Eyni zamanda xüsusi təyinatların sayının artırılmasında çox ciddi addımlar atırıb. Yeni nəsil silah-sursatın təmin olunması, Azərbaycan hərbçilərinin, bilirsiniz, məhz ordudakı inkişafla bağlı digər ölkələrdə təlimlərə cəlb olunması, eyni zamanda kurslara cəlb olunması bu günlərim həmən bütün bu kompleks işlərin öz müsbət nəticəsini orduda göstərməkdədir. Və bundan sonraki elə hesab edirəm ki, nəzərdə tutulmuş məsələ plan proqrama baxdığımız zaman da artıq Azərbaycanın əldə etdikləri ilə heç bir şəkildə dayanmadığını, daha da irəli götürəcəyini biz görürük. Burada mən xüsusilə vurğulayardım ki, məhz son dönəmlərdə bilirsiniz, istənilən sahədə həmin istiqamət üzrə təhsilin önəmi ən ümdə olan məsələlərdən biridir. Məhz Azərbaycan təhsil sistemində bu ildən tətbiq olunan bir çox yeniliklər var ki, gələcəkdə daha yüksək səviyyəli peşəkarların hazırlanmasına xidmət edəcək. Bilirsiniz, burada hərbi kollecilərin yaradılması, öncəki illərdən fərqli olaraq hərbi kollecilərdə konkret olaraq bir ixtisas üzrə mütəxəssisin yetişdirilməsi həyata keçirilir. Hal-hazırda da bu fəaliyyət artıq başlayıb. Və ikinci bir tərəfdən onların ordudakı deyərdim, ixtisas istiqaməti üzrə yerləşdirilməsi və eyni zamanda Heydər Əliyev adına hərbi institut da bu ildən etibarən yeni sistem tətbiq olunur və onların da çox həm istər bir çox sahəni mülkü və eyni zamanda hərbi sahəni əhatə edə biləcək və beynəlxalq standartlara cavab verən bir təhsil sisteminin tətbiq olunması da əlbəttə ki, bu görülən işlərin içərisində ən mühümüdür. Və burada təkcə təhsil və döyüş hazırlığı ilə yox, eyni zamanda yeni qəbul olunan kursantlar var ki, onların sosial rifahının yüksəldilməsi üçün də çox mühüm addımlar atılıb. Və bu da onu deməyə əsas verir ki, artıq gələcəkdə biz Azərbaycan ordusunun daha da yüksək səviyyəli peşəkar hazırlığını biz görəcəyik. Çünki bilirsiniz, çağdaş dövrümüzə baxdığımız zaman artıq müasir texnologiyaların orduya inteqrasiyası və yeni müharibələrin biz xarakteristikasına baxdığımız zaman artıq bunların qaçılmaz olduğunu görürük. Necə ki, 2-ci Qarabağ müharibəsindən illər öncə məhz bu barədə müəyyən addımlar atılmışdı və onun bəhrəsini biz gördük. Bundan sonra da hətta bir neçə il bundan sonra planlaşdırılan bir çox
məhz döyüş hazırlığı ilə bağlı, eyni zamanda döyüş qabiliyyətinin yüksəldilməsi ilə bağlı atılan addımlar var. Məhz onun təməlinin indidən qoyulduğunu biz görürük. Bu da ilk növbədə yəni Azərbaycanın hər hansısa bir təhlükədən və təhdiddən qorumaq məqsədi daşıyır. Eyni zamanda ordumuz nə qədər güclü olarsa, bir o qədər xalqımız sülh və əmin-amanlıq içərisində yaşayar.